kommunal qiymətlərlə razısınızmı? Bəli, razı. Normal. Hər şey normaldır. Nəqliyyat barəsində xeyir, çünki dərsə gedib gəlmək biraz çətin olur. Hə, çətin. İndi ola dərsi yubanırıq, sonra elə vaxtda gecikirik elə. Ona görə biraz güngüllük olsa lap yaxşı olar. Bəs qiymətlərdən özünüz bilirsiniz ki, yəni 10 qatlı qiymətlər qalxdı da, yəni qiymətlər. Yəni maddi, məsələn, maaşlar indi bəzi ailələrdə maaşlar biraz qalxıb, ona görə sərf edir. Xanımın xəstələrlə biraz bahalaşıb. Hə, oca. Biraz yox, xeyli bahalaşıb. İmkan çatmır da yəni. Tamam. Çətindir bu maaş. Bəy də orta xərclə yaxşı. Həm yaxşı, həm pis. Yaxşı cəhətlər, yəni pis cəhətlər. Orta da yəni, nə yaxşı, nə də pis. Çox sağ ol. Olur, sizə sağ ol. Ona bir şey istəyəm, buyurun. Yəni bu haqda məlumatsınız. Bəli, xeyir. Çox sağ ol. Sağ ol, sağ ol. Kamala xərclə yaxşı. Kamala xərclə yaxşı, yalancı olar. Çox sağ ol. Kommunal xərclərlə, yəni əslində belə baxanda razıyam, prosto biraz düzdür. Yayda zadda biraz çox olur kommunal xərclər, amma belə obri fəsillərdə normal olur. Mən bir növdə deyərdim, yerdən yerə dəyişir. O da düzdür, hə. Amma əsas belə, yəni sərf edir, belə danışaqda bəzi ölkələr var ki, heç kommunalların şeyindən xəbər, yəni ki, kirayə zad qalırlar, yəni belə deyək. Amma bizim, yəni, fikir vermişəm, bizim ölkədə şəxsən yaxşıdır. Yaxşı. Hə. Belə yaxşıdır, hələ ki, yaxşıdır. Hər şey qaydasında olur. Yəni, yerdən yerə bir növ dəyişir, deyirsiniz də. Hə də, yəni, siz deyən kimi, ruhlarınız kimi. Hə. Çox sağ olun, minnətdarım. Siz sağ olun, Allah razı olsun. Əslində, normaldır, sadəcə maaşa görə bilər çoxdur, da. Hə, normal, tutaq ki, xaricdəki orta səviyyədən də aşağıdır, amma maaşımız da çox aşağı olduğundan. Hə, o da. Hə, maaşımıza görə yuxarıdır. Hə.